Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Prezident İlham Əliyev Qax rayonunun Qax, Qaşqaçay, Armudlu 11 km aşağı Malax, Qaşqaçay, Armudlu avtomobil yolunun tikintisi ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Sfera az xəbər verir ki, sərəncamla 2000 nəfər əhalinin yaşadığı 3 yaşayış məntəqəsini birləşdirən Qax, Qaşqaçay, Armudlu 11 km aşağı Malax, Qaşqaçay, Armudlu avtomobil yolunun tikintisi məqsədilə Azərbaycan Respublikasının 2023-cü il dövlət büdcəsində dövlət əsaslı vəsait qoyuluşu, investisiya xərcləri üçün nəzərdə